Gülünü göndərib. Bir də məktubunu yazıb burada. Arzuxan, xahiş eləyirəm, oxu biraz ayıb olmasın mənim oxumağım. Mən Əli, Mən Əli və nöqtə. Mənimlə evlənərsən, səni sevirəm. Qısa və konkret. Hə. Anası, zəhmət olmasa üzüyü işinə sən bax, çıxarır üzüyünü. Belə ürəkli qaynana harda? Üzüyünü çıxardır ki, al verirəm. Əlim, səni öpürəm, səni sevirəm. Sənə daha Mənim gözəlini canım, alacam. mənim əzizim, mənim doğmam. İnşallah böyüyəndə, böyük oğlan olanda, özün öz ayaqlarının üstündə duranda, atanın, ananın başını uca edəndə, əminəm ki də belə olacaqsan. Elə mənim kimi ağıllı, tərbiyəli, Savadlı. öz ayaqları üstündə duran, gözəl göyçək bir qız sevgili yarın olar. İnşallah. Təvazökarlıq edirəm və özgüvənlə də edirəm. Niyə də olmasın? Mən düşünürəm ki, bütün oğullarımıza layiqdir gözəl Azərbaycan xanımları. Səni çox sevirəm, Əlişqam. Gözü ekrandadır mənim canımın, mənim balamın deyir. Mənim Mişkamı bəyənmədi. Belə şey olar. Mənimlə qalacaq.